Naxçıvanın Culfa rayonunda şari publisist maarifçi Əliqulu Qəmqusarın ailəsinin dünyaya göz açan Qəmər Salamzadənin uşaqlığı Tiflisdə keçib. Bu o dövrlər idi ki, atası Cəlil Məmmədquluzadə ilə birlikdə Molla Nəsrəddin jurnalı nəşrində yaxından iştirak edirdi. Sənət mühitində böyüyən Qəmərin heç şübhəsiz Əliqulu Qəmqusarın Mirzə Cəlilin Ölülər əsərində Şeyx Nəsrullah rolunu necə məharətlə ifa etməsindən xəbəri vardı. Menşeviklər Əliqulu Qəmqusar qətlə getirsələr də balaca Qəmər atasının sənət sevgisini ürəyində yaşatmağı bacarır. Qadınların köhnəlik buxovundan güclə qurtulduğu, sənət sözünü qorxaraq dilə gətirdiyi bir vaxtda Qəmər Salamzadə özünə kino rejissor sənətini seçir. O, Moskvaya üz tutur. Moskva Dövlət Kinematografiya Texnikumunda görkəmli kino rejissor Aleksandr Davşenkonun kursunda təcrübə keçir. Ötən əsrin 30-cu illərində Azərkinoda film istehsalı o qədər artır ki, rəhbərlik 2-ci kurs tələbəsi Qəmər xanımı geri çağırdırır. Qəmər Salamzadə 1-ci ekran əsərlərində, o cümlədən Qızıl Kol, Əlsiz Adamlar, Səbuhi, Bir Ailədə rejissor assistenti kimi çalışır. Aleksandr Popovla birlikdə Dəcəl Dəstəbədi filminə quruluş verir. Bu film həm də Azərbaycanda uşaqlarla bağlı çəkilən ilk ekran əsərlərindən biri kimi kino tarixinə düşüb. Rejissor bundan başqa Ordenli Azərbaycan, Kənd Təsərrüfatı sərgisi, Şəfa Nəğməsi sənədli filmlərinin çəkilməsində də yaxından iştirak edib. Daha çox bədii ekran əsərlərinə quruluş vermək Qəmər Salamzadənin ən böyük istəyi idi. Təəssüf ki, repressiyalar, üstəlik rəhbərliyin təzadlı qərarları onu film çəkilişlərindən uzaq salardı. Lakin bütün bu çətinliklərə baxmayaraq Qəmər Salamzadə Azərbaycanın ilk qadın kino rejissoru və ssenaristi kimi kino tariximizdə öz layiqli yerini tutub. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.